Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün səhər saatlarında Ukraynadan mindən çox Azərbaycanlı Rumıniyaya təxliyə edilib. Bunu Rumıniyadakı Azərbaycan Diaspor Təşkilatının rəhbəri Vaqif Həsənov deyib. O bildirib ki, səfirlik əməkdaşları onları yerləşdirmək üçün yerlər ayırıb. Onların siyahısı tutulacaq. Növbəli əsasında avtobuslarla Türkiyə üzərindən Azərbaycana yola salınacaqlar. Bəziləri istəyir ki, Buxarət, İstanbul, Bakı istiqamətində bilet alaraq Azərbaycana getsin. Onlar özləri gedəcək deyə Diaspor Təşkilatının rəhbəri vurğuluyor. Ukraynanın Nikolayev şəhərinin atəşə tutulması nəticəsində bir azərbaycanlı həlak olub. Bunu açıqlamasında Ukrayna Azərbaycanlıları Konqresinin Nikolayev vilayətində sədr müavini Adil Babayev bildirib. O, qeyd edib ki, hadisə avtomobilin raket atəşinə tutulması nəticəsində baş verib. Maşında olan azərbaycanlı ölüb, biri isə yaralanıb. Meyit şəhərdəki məscidə gətirilib. Hələ şəxsiyyəti bilinmir deyə o əlavə edib. Babayev deyib ki, Nikolayev şəhərində 14 minə yaxın azərbaycanlı yaşayır. Rusiyanın birinci kanalında yayımlanan proqramda Azərbaycana qarşı təxribata yol verilib. Oxuazda istinadla xəbər verir ki, proqramda uçuşların qadağan olunmasından sonra xaricdə qalan Rusiya vətəndaşlarının ölkəyə qayıtması üçün istifadə edə biləcəkləri ölkələrlə bağlı material təqdim olunub. Lakin, ekranda təqdim olunan xəritədə Azərbaycanın ərazi bütövlüyünə qarşı təxribata yol verilib. Belə ki, Qarabağ ərazisi ayrıca dövlət kimi təqdim olunub. Sosial şəbəkələrdə Rusiya mətbuatında yer alan kobud səhv qəzəblə qarşılanıb. Suriya prezidenti Bəşər Əsədin muzluları Rusiya tərəfində döyüşmək üçün Ukraynaya göndərilib. Haber Global istinadla xəbər verir ki, mənbə Bəşər Əsədin Rusiyaya göndərdiyi muzluların Ukrayna marşrutunu da açıqlayıb. Bildirilir ki, Suriyanı tərk edən muzlular Ermənistana aparılır. Erebuni aviabazasında toplanılır. Ardınca onlar Şimali Osetiyanın Mozdok şəhərinə, oradan da Rusiya heyəti ilə birlikdə Ukraynaya göndərilir. Vurğulanır ki, Rusiya bu muzlularla Suriyada olduğu kimi Ukraynada da qeyri-sabitliyi yaratmağa hədəfləyir. Hesab edirəm ki, hansı əməllərin müharibə cinayəti sayıla biləcəyinə baxmaq üçün əraziyə monitoring missiyaları göndərmək vacibdir. İndi biz birləşməliyik, çünki bu Avropa tarixində çox kritik andı. Bunu Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josef Borrell NATO Xarici İşlər Nazirlərinin iclasında deyib. Biz bu günlərdə sərhədlərimizdə müharibənin şahidi oluruq. Prezident Vladimir Putinin Ukraynaya qarşı başlatdığı müharibə tamamilə əsassızdır. Bu savaş ciddi itkilərə, mülki insanların ölümünə səbəb olur. Rusiya Cenevrə Konvensiyasının qəti qadağan etdiyi silahlardan istifadə edir. İndi transatlantik məkan hər zamankindən daha çox vahid olmalıdır. Biz Rusiya iqtisadiyyatına zərər vuracaq misli görünməmiş sanksiyalar paketi haqqında qəbul etmişik. Biz Ukraynanın özünü müdafiə etməsini dəstəkləyirik. Ukrayna ordusunun, xalqının və hökumətinin cəsarətini həqiqətən təqdir edirik, deyə o bildirir. Rusiya Dövlət Duması ordu barədə saxta məlumata görə həbs və böyük cərmələri nəzərdə tutan qanun layihəsini qəbul edib. Bu barədə RIA Novosti məlumat yayıb. Məlumata görə qanun layihəsinə Federasiya Şurası baxıldıqdan sonra prezident təsdiqləməlidir. Qeyd edək ki, Rusiyada cinayət və cinayət prosessual məcəllələrinə dəyişikliklər edilir. Ukraynanın Çernigov vilayəti bombalanıb. Yuniyana istinadla xəbər verir ki, məlumatı Çernigov vilayət administrasiyasının mətbuat xidməti yayıb. Bildirilib ki, bombalanma nəticəsində 47 dinç sakin ölüb, 18 nəfər yaralanıb. Ölənlərin 38-i kişi, 9-u qadındır. Binaların altından 33 nəfərin meydi tapılıb, 18 nəfər isə yaralı vəziyyətdə çıxarılıb.
Zaporojye Atom Elektrik Stansiyası ətrafındakı hadisələr göstərir ki, müharibə tez bir zamanda başa çatdırılmalıdır. Bunu NATO-nun baş katibi Jens Stoltenberg jurnalistlərə açıqlamasında deyib. NATO Ukraynadakı müharibədə tərəfsizdir. Biz Rusiya ilə müharibə aparmaq istəmirik, deyə o bildirib. Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken isə söyləyib ki, NATO müdafiə məqsədli qurumdur, amma onlar müharibəyə də hazırdılar. Qeyd edək ki, bugün Belçikanın paytaxtı Brüssel şəhərində NATO Xarici İşlər Nazirlərinin iclası keçiriləcək. Toplantıdan əvvəl diplomatlar jurnalistlərin suallarına cavablandıracaqlar. Pakistanda məscid bombalanıb. Hadisə Pişəvər şəhərində baş verib. Bu barədə Pakistan mediası məlumat yayıb. Partlayış nəticəsində 30 nəfərin öldüyü bildirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə martın 5-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 5-7, gündüz 12-16 dərəcə, Bakıda gecə 5-7, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 753 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi dağlıq ərazilərdə yağıntılı olacağı, qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2-6, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.